Prezident İlham Əliyevin sərəncamına əsasən ayrılan vəsait hesabına Samux rayonunda çoxmənzilli yaşayış binalarının dam örtüklərinin dəyişdirilməsi davam etdirilir. Paralel olaraq rayonun kənd və qəsəbələrində geniş miqyaslı tikinti quruculuq işləri də aparılır. 52 ildir qurulub İstixana qəsəbəmiz. 52 ildə hələ belə bir şey yox idi. Evlərimizə yağış damırdı. Çox acınacaqlı vəziyyətdə yaşayırdıq. Çox problemli idi. Samuxda illərdir dam örtüyünün yararsız vəziyyətdə olmasından əziyyət çəkən sakinlərin problemi həll edilir. Ölkə prezidentinin ehtiyat fondundan ayrılan vəsait hesabına rayonda çoxmənzilli binaların dam örtüyü dəyişdirilir. Qəsəbənin tökülmüş dam örtükləri yeniləri ilə əvəz olunur, divarlara sıvaq çəkilir, qəsəbənin ümumi görünüşünü pozan hallar səliqə ilə ardıcıl şəkildə aradan qaldırılır, qəsəbə daxili yollar genişləndirilir. Bu, biz sakinləri, hamımızı sevindirir. Dam örtükləri ilə yanaşı rayonun küçə və prospektləri də yeni görkəm alır. Piyadaların təhlükəsiz hərəkəti üçün səkilər yaradılır, yağış sularının axması üçün arxlar qoyulur. Hal-hazırda rayon ərazisində 52 binanın dam örtüyü tamamilə yenisi ilə əvəz edilmiş, fasadları suvanmış, rənglənmiş və bərpa işləri hal-hazırda digər binalarda da davam etdirilir. İşlərin qısa zamanda və keyfiyyətlə yerinə yetirilməsi üçün rayonda xüsusi komissiya yaradılıb. Komissiya üzvləri sözü gedən yaşayış binasının sakinləri ilə mütəmadi görüşlər keçirir, yenidən qurma işləri ilə bağlı onların tələb və təkliflərini dinləyirlər. Vəfa Şairova, Natiq Hüseyn, Ceyhun Elbrusoğlu, Samux.